Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli körmələr. İstiqlal günlük xəbərlərimizi körüşünlərinin qızını qarşalımız. Mən Abdüxəbər. Proqramımızda vətnimiz Şərqi Türkistan və dünyada buluvatqan gün tərtibli xəbərlərini huzurunlağa sunumuz. Diqqətinlə iqdanımız olsun. Xitay Şərqi Türkistan məsələsi də tərəddüd içində qaldı. Öz xəbərimiz. 28 dekabr vətəndən igilgən uçuşlarının məlum buluşu, Xitay təcavüzçiləri bir tərəfdən xalqaranın bismini qorxsa, yəni bir tərəfdən Uyğur mədəniyyətdəki əlaqələr həmmə nərsini əməlini qaldırıb, lagerlərdəki tutqullarını bir qançı dərəcəyə bölüş bilən aldıraş bulub getkin. Məlum bir yüz əməldari içki əhvalını aşkarlıq mullanı bildirgin. 3-4 aydın kiyin çıqranı sıtqı eçib ötüdüğən oxşaydı. Şuna tərbiyyələşdiki adamlarının 50%-ni turmigə, qalğan 50%-ni 4 türgə ayırdıq. 2-ci türgə ayırğanlarını ayda bir qıtdım. 3-ci türgə ayrılğanlarını 2 həftədə bir qıtdım. 4-ci türgə ayrılğanlarını həftədə bir qıtdım. 5-ci türgə ayrılğanlarını gündə bir qıtdım öyüyə verib gəlişə ruxsat qıldıqanmız. Şuna dil və işləş üçün aldıraş bub getdik. İsmini aşkarlaşını xalmaydığan bir ayal yana bunları bildirgen. Siz kətkən neçə aydın boyan mədəni özgərş qılımız deyən nam bilən məhəllələrdə köp özgürləşlər boldu. Adam oltırmağan bikar öy məcburi çəkildi. Burunku Uyğur mədəniyyət usulubidiki quruluş zamanıvi usulubda yasaldı. Amerika Xitay məhsulatlarını çəkləşini qarar qıldı. 28 dekabr Amerika avazı xəbəri bildirilişə Xitayının bir qısım məhsulatlarını Amerikada çəkləş qarar qılınğan. Xəbərdə Amerikanın Kanada arqalıq Xitayının texniki şirikti Huawei'nin maliyyə işləri məsulü Minwanjunu tutqun qılğandan kəyin Xitay Kanada hökumətinin öç eliş məqsədə Kanadanın iki puqrasını qolğa alğanlıq. Amerika hökuməti məşu ayının 5-də Xitayda nəzarətə alınğan iki Kanada puqrasının dərhal qoyub birləşi haqqında çağırıq elan qılğan bolsunmu? Biraq Xitay Amerikanın sözünə qulaq salmay iki Kanada puqrasına ayrım-ayrım dil oturğuzğanlıq. Minwanju 12 dekabrda kapalatı qoyub verilgan bolsunmu? Biroq chikirlat o'tirisidagi kriziz hozirgacha hal bo'lmaganligi. Shu sababdan Amerika hukumatining yanvar oyida rasmiy ijro qilinish boshlangan prezident qarorinomasi orqali Xitoyning Huawei va ZTE shirkatlari tomonidan ishlab chiqarilgan uchur aloqa mahsulotlarini Amerika shirkatlarining sotib olishini cheklashni planlaganligi bildirilgan. Lager maxfiyatligini oshkorlagan muxbirlar tutqun qilindi. 28 dekabr Zimiston to'ri bergan xabarda bildirilishicha 45 nafar Zimiston to'ri muxbiri Xitoy tarafidan tutqun qilingan. Sharqiy Turkiston ta'sis qilingan lagerlar haqidagi usullar va rasmlar bilan ta'minlangan bir nafar muxbir jasuslik qilish, hukumatni og'dirishga urinish jinoyati bilan ayblanib, Xitoy saqchilar tarafidan tutqun qilingandan keyin izdiriki bo'lmaganlik. Undan boshqa Xitoydagi diniy cheklama chekidan oshgan insoniy dafsanchiliklar haqidagi uchur bilan ta'minlangan 45 nəfər Zimistan torunun muxbiri və ixtiyari muxbirinin tutqun qılınğanlıq. Aldınqı bir qançı ay içində Xitayının Şərqi Türkistanı elib beriyatqan basdırış, irqi qırğın qılış cinayətlərini paş qılğan Zimistan tor bekiti bir qançı qıtım Xitayının tor hücumuna duç gəlganlığı bildirilgan. Hong Kongun köçüş dolğunu yana başlandı. 28 dekabr The Wall Street Journal xəbərdə bildirilishicə, Hong Kongun köçüş dolğunu yana bir qıtım başlanğan. Xəbərdə Xitay 1997-ci ili Hong Kongun igilik hüququnu qaytırıb olğandan keyin Xitay kommunistinin diktatura siyasəti və yolsuz muamilə qilishini əndiş qılğan Hong Kong xalqı başqa dövlətlərə köçüb getkənlik. Xitayının yaqınqı siyasətindəki müstəbitlikə qarab özgürlüklərə qoşulub 2014-cü ili Xitayının xalq qozğunluğunu bastırıb Hong Kong xalqını tədirci iskancıya edişləri xalqda əndiş qozğunluq. Şu səbəblərdən Hong Kong xalqı Amerika, Kanada, Avustraliya qatarlıq qərb əllərəgə yəni bir xitim köçüb getişki başlıqallıqı bildirilgən. Şərqi Türkistan xalqı Komünist Partiyə rəhmət eytişki məcbur qılınmaqda. 27 dekabr Xitay xəbərləri məlum bolışca, Xitay təcavüzçiləri yeni il münasibəti bilən Şərqi Türkistan xalqını Xitay Komünist Partiyəsiga rəhmət eytişki məcbur qılğan. Xitay təcavüzçiləri 13-dən 26-cı günündən başlayıb Şərqi Türkistanın hər qaysı nahiyə şəhərlərində xalqını atalmış
Yeni yıl harpsi partiyaga rahmat aytish, partiyaga madhiya o'qish faoliyatini o'tkazishga majbur bo'lgan. Uyg'ur xalqining madaniyat xosligiga cheklama qo'ygan Xitoy yeni yil faoliyatida Uyg'ur xalqining Xitoyning an'anaviy madaniyati bo'lgan qo'sh ajdahaning marvoid talish nomli shir o'ynatish o'yini qatorliq Xitoy madaniyat san'at o'yinlariga majbur bo'lgan. İstanbul'da Xitay'a karşı bayanat ilan kılındı. 28 dekabr İstanbul Patih Camisi'de Xitay'ın Şarkı Türkistan halkı üstünde elip verilgan irki kırgın kılış cinayeti karşı bayanat ilan kılındı. Pahaliyetini Yüzbut Tehri cemaat uğurlaştırgan bulup, pahaliyetçe İstanbul'da yaşavatkan Uygur ve Türk kardeşler bulup 300'ü yakın kişi katlaştı. Pahaliyette Yüzbut Tehri Akbarat İşleri Reisi Mahmut Kere bayanat verip, Xitoyning Sharqiy Turkistonda elib berayotgan zulmlarini til bilan ifodalash mumkin emas. Uyg'ur qarindoshlarimiz Sharqiy Turkistonda put-qo'li bog'linib, hamma narsa Xitoy tarafidan tortilindi. Sharqiy Turkiston musulmonlari turmada yetishqa yoki chat elga qaytish iborat ikki yo'lni tanlashga majbur bo'lyapti. Ey Xitoy tajovuzchilari, musulmonning iymoni sallarning dushmanlik qilishing, cheklashing bilan voz kechadigan narsa emas. Musulmonlari qilgan dushmanliging İnşallah haman bir gün mağlup buludu diğerlerini bildirdi. Hürmetli körümeller, bugünkü haberlerimiz bu yerde ahırlaştı. İnşallah eti görüşükçe sizlerin Cenab-ı Allah'a tavşurumuz. Esselamu Aleyküm.